Bu ev daxili faizsiz kreditlə satılır. Özdə heç bir iş qalmadan tam təmirlə sizə təhvil veriləcək. Geniş, iri, sağı da, solu da açıq olan məhəllədədir. Bir-birinə bitişik cücələrim kimi olan evlərdən deyil. Tam təmirlə, heç bir iş qalmadan, bir daha qeyd edirəm, təhvil veriləcək sizə. Kupçası var. Sadəcə kredi şərti ödənildən sonra kupça adınıza keçəcək. Al-satqı yenə notariusdan olacaq. 3 otaqdan ibarət olan evdir. Həyətinə rahatlıqca maşın daxil ola bilir. Altı da, üstü də beton kəmər, 3 daşdan sonra tol atılıb. Bəli, üstü də beton kəmərdir. Gəlib dediklərimi yerində görüb şahidi olacaqsınız. Yerləşmə yeri deməli, Masazır qəsəbəsi, təxminən Gənclər şəhərciyinin arxasındadır. Bir daha qeyd edirəm, tam təmirlə sizə təhvil verilir. İlkin ödəniş 30 min, aylıq 500-600 manatdan. Əlavə məlumat üçün əlaqə saxlayın. Sağ olun.